Salam əziz və dəyərli izləyicilərimiz. Bu gün Yeni Yasamalda Yasamal Molun yanında Dadaş Bünyadzadə küçəsində qanuni 2 otaqlı ümumi sahəsi 86 kvadrat olan mənzillə qarşınızdayıq. Mənzilimizin ətrafı tanış edim sizlərə videonun irəliləyən dəqiqələrində tam dəqiq məlumat nəzərinizə çatdıracağam. Əziz izləyicilərimiz, bura mənzilimizin bir yataq otağıdır. Görürsüz. Döşəmə parket döşəməsidir. 5-ci mərtəbədə yerləşir mənzilimiz. Gün düşən mənzildir. Mənzilimizin dəhliz hissəsidir. Dəhliz hissəsindən sizə sanitar qovşağı və sanuzelini göstərim əziz izləyicilərimiz. Qaz, su, işıq daimidir, istilik sistemi kombidir. Sənədlər tam qaydasındadır mənzilimizdə. Mənzilin sanitar qovşağı, sanuzeli, bura mənzilin mətbəx hissəsidir. Otaqlar və mətbəx hissə geniş planda göstərim sizlərə. Mətbəx hissəmiz. Buradan eyvana çıxışı var mənzilin. Görürsünüz izləyicilər, geniş bir eyvanı var. Digər otaqdan da eyvana çıxışı var. Mənzilimizin sənədləri tam qaydasındadır. Mənzilimiz alqı-satqıya tam hazırdır. Mənzilimizin bu hissə qonaq otağıdır. 12 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Metroya 7-8 dəqiqəlik məsafədədir mənzilimiz. Qaz, su, işıq daimidir, kubçalıdır, dövlət ipotekasına tam yararlıdır. 175 min mənzilin start qiymətidir. Bu qiymətə pişik daxil deyil. İzlədiyiniz üçün təşəkkür edirik. Sağ olun, salamat qalın.